Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Tarixən Şuşada hər məhəllənin öz məscidi olub. Amma bunlardan başqa həm də şəhərdə iki böyük cümə məscidi vardı. Həmin cümə məscidləri Yuxarı Gövhər Ağa və Aşağı Gövhər Ağa adlanır. Yuxarı Gövhər Ağa məscidi haqqında əvvəlki buraxılışlarımızda məlumat vermişdik. Bu dəfə isə sizə Aşağı Gövhər Ağa məscidi haqqında danışmaq istəyirəm. Aşağı Gövhər Ağa adı digər məscidlə müqayisədə daha aşağıda yerləşməsi ilə əlaqədardır. Ona həm də kiçik məscid də deyirlər. Bu isə Yuxarı Gövhər Ağa məscidindən kiçik olduğuna görədir. Hər iki məscidin memarı Kərbəlayı Səfixan Qarabağidir. Aşağı Gövhər Ağa 1875-ci ildə inşa edilib. Yuxarı məsciddən fərqli olaraq bu məscidin minarələri əsas fasadı yox, cənuba açılan ikinci fasadı əhatə edir. Bunun da səbəbi həmin fasadın qapan meydanına açılması idi. Şuşa işğal olunan zaman Aşağı Gövhər Ağa məscidi düşmən tərəfindən dağıdıldı. Amma müzəffər ordumuzun Şuşanı azad etməsi ilə Aşağı Gövhər Ağa məscidi də yenidən öz gözəl günlərinə qayıdır. Hazırda məsciddə bərpa işləri aparılır. Bəsəmə.